O zaman bəzi ilahiyyatçılar və fariseylər İsa'ya dedilər, Məllim, səndən bir əlamət görmək istəyirik. İsa onlara belə cavab verdi. Pis və vəfasız nəsil bir əlamət axtarır. Amma ona Yunus peyğəmbərin əlamətindən başqa heç bir əlamət verilməyəcək. Çünki Yunus 3 gün, 3 gecə nəhəng balığın qarnında necə qalmışdısa, bəşər oğlu da 3 gün, 3 gecə yerin bağrında elə qalacaq. Ninevə xalqı qiyamət günündə bu nəsillə birgə qalxıb onu məhkum edəcək. Çünki onlar Yunusun vəzinə görə tövbə etmişdilər. Budur, Yunusdan daha böyük olan buradadır. Cənub mələkəsi qiyamət günündə bu nəsillə birgə qalxıb onu məhkum edəcək. Çünki mələkə Süleymanın hikmətli sözlərini dinləmək üçün yeryüzünün ucqarlarından gəlmişdi. Budur, Süleymandan daha böyük olan buradadır. Natəmiz ruh adamdan çıxdıqdan sonra quraq yerlərdə dolaşar, rahatlıq axtarar, lakin tapmaz. O zaman deyər, çıxdığım evə dönüm. Evə qayıdanda onu boş, süpürülmüş və səliqə sahman içində görür. Bu vaxt o gedib özündən daha betər, 7 başqa ruhu özü ilə götürər. Onlar da oraya girib məskunlaşar. Onda bu adamın axırı əvvəlkindən daha pis olar. Bu pis nəslin də başına belə iş gələcək.